Zeytun bağları yağı, təbiətimizin sovqatı. Qarın yağlarını əritmək istəyənlər üçün ən önəmli üsul aşağı kalorili və yağ yandıran qidalara üz tutmaqdır. Araşdırmaçılar sübut edib ki, yandırdığımızdan çox kalori qəbul etdiyimiz zaman qarın yağları artır. Bununla bərabər, yandırdığımızdan daha az kalori qəbul etdiyimizdə də orqanizm zərər çəkir. Bildiyimiz kimi, orqanizmdəki yağlar yanaraq enerjiyə çevrilir və bəzi tərəvəzlər qarın yağlarından qurtulmaq üçün insanın ən yaxın köməkçisinə çevrilə bilir. Təbii ki, qida seçimində onlara üz tutularsa. Əziz dost, bu maarifləndirici videodan səndən başqaları da xəbər tuta bilər. Odur ki, videonun altındakı like düyməsini basaraq öz dəstəyini bizdən əsirgəmə. Bu tərəvəzlərin tərkibindəki kalori azdır və orqanizmi qarın yağlarını enerjiyə çevirmək üçün məcbur edir. Bu sağlam qidaları gündəlik rasiyonunuza daxil etmək qarnınızda yağ depolanmasının qarşısını alır. Belə qidalardan biri çuğundurdur. Qarın yağlarını sürətlə əritməkdən danışanda çuğundur mütləq yada salınmalıdır. Onun tərkibində mədədəki yağları azaldan birləşmələr var. Qidalanma mütəxəssisləri səhər yeməyindən əvvəl bir stəkan çuğundur suyu içməyin qarın nahiyəsindəki yağlardan qurtulmağa kömək etdiyini deyirlər. Çuğundurun tərkibində hüceyrələrdəki yağ yandırma funksiyasını işə salan xüsusi turşu var. Pəhrizinizə çuğundur əlavə etmək kalori miqdarını azaltmağa və orqanizmin yağ yandırma sürətini artırmağa səbəb olacaqdır. Bundan əlavə, çuğundur xolesterol səviyyəsini nizamlayır və ürəyinizin sağlamlığına xidmət edir. Qaziyana artıq çəkidən xilas olmağa kömək edir. Tərkibindəki flavonoidlər, kaimfrol glukositlər qarın yağlarının yandırılmasında önəmli amillərdir. Mükəmməl bir pəhriz lifi qaynağı olan qaziyana potensial antioksidantdır. Kaliumun yüksək təzyiqi aşağı salmağa kömək etdiyini bilirik. Qaziyana tərkibindəki yüksək miqdarda kaliumla bu baxımdan da faydalıdır. Amerikan Qidalanma Dərnəyi qaziyanadakı təbii birləşmələrin yağla mübarizə apardığını təsdiqləyib. Dəniz yosunları liflə zəngindir və qarında depolanan yağları yandırmağa kömək edir. Metabolizmanı sürətləndirmək, yağ depolanmasını azaltmaq üçün rasiyonunuza dəniz yosunları daxil edə bilərsiniz. Bunu etməklə təkcə sağlamlığınızı qorumayacaq, eyni zamanda mövcud yağların enerjiyə çevrilməsini də təmin edəcəksiniz. Göbələklərin kalorisi azdır və mədə bölgəsində yağ itirilməsinə səbəb ola biləcək təməl fitokimyəvilər istehsal edir. Bu kimyəvi maddələr qanda şəkərin səviyyəsini nizamlayır və qarında yağın depolanmasının qarşısını alır. Göbələklərdəki D vitamini də yağ yandırmağa kömək edir. Kələmin antioksidant olması orqanizmin daim formada qalmasına kömək edəcək. Kələmin tərkibində yağ yoxdur. Buna görə də onun həzm olunması belə yağ yandırılmasını tələb edir. C vitamini, maqneziyum, kalsium, dəmir kimi təməl qida maddələri ilə zəngin olan kələm həzmi asanlaşdırır, qarın boşluğunda və mədədə şişkinliyi yox edir. Qidalanma mütəxəssisləri deyir ki, həftədə 3 dəfə kələm şorbası yemək çəki artımına mane olur. Kahı çəkinizə nəzarət etmək üçün rasiyonunuza daxil etməli olduğunuz tərəvəzdir. Tərkibindəki karotenoidlər orqanizmin yağ depolama səbəblərindən birinin, iltihablanmanın qarşısını alır. Malik olduğu bir çox təbii birləşmələr qarında və mədədə şişkinliyi azaldır. Milli Sağlamlıq İnstitutları tərəfindən 2012-ci ildə aparılan bir araşdırmada çoxlu kahı yeməyin yağ itirilməsinə səbəb olduğunu sübut edib. Badımcan artıq yağlardan qurtulmaq üçün istifadə edəcəyiniz tərəvəzlərdəndir. Tərkibində karbohidratların az olması, doyurucu xüsusiyyəti onu əsl pəhriz qidasına çevirir. Bəli, çoxunuz bilməsəniz də, badımcan toxluq hissi yaradır. Beləcə sizi çox yeməyə qoymur. Milli Sağlamlıq İnstitutları tərəfindən 2018-ci ildə yayımlanan bir məqalədə badımcanın tərkibində bioaktiv birləşmələr olduğu və bu birləşmələrin insan sağlamlığı üçün faydalı olduğu yazılıb. Fenolik
birləşmələrin qaynağı olan badımcan qarında yağ depolanmasının qarşısını alır. Badımcan suyunu hazırlayıb içmək arıqlamağa kömək edir. Badımcan suyunu hazırlamaq üçün badımcanın saplaqları götürülür. 5 badımcan sapını 6 stəkan suya tökün, ağzı qapalı qazanda qaynadın. İçinə 2 xörək qaşığı limon suyu və yarım çay qaşığı duz atın. Çalışın ki, hətta soyumağa qoyanda belə qapağı açmayasınız. Lazımı qədər soyduqdan sonra qarışımı soyuducuda saxlaya bilərsiniz. 5 gün ərzində səhər və axşam acqarına bu qarışımdan ən azı yarım stəkan için nəticəsini qısa zamanda görəcəksiniz. Pomidor suyu da qarın yağlarını əridir. Tərkibindəki yüksək likopen səviyyəsi ilə qanda şəkəri tənzimləyən pomidor həmçinin orqanizmi artıq yağlardan da xilas edir. Maddələr mübadiləsini təbii yolla sürətləndirməklə yağların enerjiyə çevrilməsini də asanlaşdıran pomidor immuniteti artırır, göz xəstəliklərində faydalıdır. Araşdırmaçılar pomidorun amin turşularından biri olan və yağ yandırılmasına təminat verən karnitinlə zəngin olmasında həmfikirdilər. Şirin biber qarın yağlarını sürətli şəkildə itirməyə səbəb olur. Çünki tərkibində yağ yandıran maddələr var. Bu maddələrdən biri olan kapsaisin orqanizmdə detoks effekti yaradır, həzmi sürətləndirir. Həmçinin şirin biber yağların parçalanmasına səbəb olan ifrazatların istehsalının artmasına müsbət təsir edir.